İlham Əliyev çox mənzilli binaların istismarına icazə verilməsinin sadələşdirilməsi haqqında fərman imzalayıb. Belə ki, Bakıda yüzlərlə istismara qəbul edilməyən, lakin tikintisi başa çatmış binalar var. Son günlərdə marketlərdə ərzaqların qiymətində artım müşahidə olunur. Bu barədə rəsmi məlumat olmasa da iqtisadçılar qiymət artımından olduğunu söyləyirlər. İqtisadçı Rövşən Ağayev bildirir ki, əgər qiymətlər artacaqsa, hökumət büdcədən maaş, pensiya, təqaüd artımına yönəltdiyi vəsaitləri əhalidən dolayı vergilər formasında geri alacaqsa, əhalinin real gəlirləri və sosial müdafiəsi klassik əmək haqqı qiymət spiralının təkəri altında qalacaq. Azərbaycan Xalq Cəbhəsi Partiyasına maliyyə yardımında təqsirləndirilərək həbs olunan Gədəbəyin keçmiş icra başçısı Salih Rüstəmliyə prokurorluq 8 il həbs cəzası verilməsini istəyib. Xalq Cəbhəsi Partiyasının rəis heyətinin üzvü Aqil Məhərrəmli və partiyanın Nərmanov şöbəsinin sədri Babək Həsənova 7 il 6 ay, Salih Rüstəmlinin qardaşı oğlu Vidadi Rüstəmli və partiyanın üzvü Ruslan Nəsirliyə isə şərti cəza istənilib.